Müəlliflə tanışlıq, Məmməd Araz. Sənətkarın tərcümeyi halı, tarihi və həyatı daha çox onun yaradıcılığında öz əksini tapır. Bunu xalq şairi Məmməd Araz özü də etiraf edir. Kitablardan birində yazdığı müqəddimədə deyilir. Əsl tərcümeyi hal şairin şeirləridir. Şair çox halda öz yazılarının baş qəhrəmanı ola bilir. Məni şeirimdə gəz bir insan kimi, qəlbimdə nə varsa ona demişəm. Anadan, bacıdan gizlətdiyimi, kağızdan, qələmdən gizlətməmişəm. Məmməd Araz şiiri qaynar həyat seli, sehirli mənəvi diriliş çeşməsidir. Dünənimizdən ibrət dərs almaq, bugünümüzün ab-ı havası ilə yaşamaq, sabahımızın mənzərəsini ayın-şayın görmək, amalımızı, məqsədimizi müəyyən etmək üçün Məmməd Araz poeziyası ən etibarlı və ağıllı bələzçidir. Məmməd İnfiloğlu İbrahimov Məmməd Araz Azərbaycanın xalq şairidir, əməkdar incəsənət xadimidir. O, milli şeirimizin axsaqqalıdır. Şeir, sənət, sözün həqiqi mənasında böyük ədib Məmməd Arazın tali yüküdür. Şeirlərində vətənpərvərlik hissi güclüdür. Əsərləri geniş oxucu kütləsinin rəğbətini qazanmışdır.